Bakı Hərbi Qənimətlər Parkı yeni eksponat. Şuşa döyüşlərində milli qəhrəmanımız Albertin sıradan çıxardığı, amma sonradan ermənilərin bərfi edib Şuşa yaxınlığında abidə kimi saxladıqları tank artıq Hərbi Qənimətlər Parkının növbəti eksponatına çevrilib. 442 saylı məğlub edilmiş düşmən texnikası. O zaman ekipajı ilə bir yerdə məhv edilmişdi, sıradan çıxarılmışdı. Sonradan Qarabağdakı separatçı, terrorçu dəstələr, xunta rejimi bu abidəni hər il Şuşanın işğal il dönümü ərəfəsində ziyarət edirdilər. Və hesab edirdilər ki, onların tankları günün birində Bakıya gəlib çıxacaq. Gəlib çıxdı bu şəkildə. Kranla götürüldü, xüsusi nəqliyyat vasitəsinin üzərində paytaxt Bakımıza gətirildi. Qarabağ Azərbaycandır, Azərbaycan bayrağı və artıq bayrağımız Qarabağın 30 ildən artıq işğalda olan ərazilərində dalğalanmaqdadır. Digər eksponatlar. Hərbi Qənimətlər Parkının əməkdaşları bildirirlər ki, bugün həmişəkindən çox ziyarətçi var Hərbi Qənimətlər Parkında. Xoş gəlibsiniz. Gənc əsgərimizə salam olsun. Ən çox burada hansı zirəli texnikaya yaxınlaşıb baxıbsınız? Diqqət çəkən hansı oldu? Yeni gələn tankı gördünüz mü? Tarixçəsini də bilirsiniz artıq. Eşq olsun, maşallah. Əsgər geyimi çox yaraşır. Gələcəyin generalı. Allah qorusun. Sağ olun. Gördüyünüz kimi. Türkiyədən qonaqlarımız da var, elə mi? Xoş gəldiniz. Sağ olun. Nə deyə bilərsiniz? Burada hansı hissləri keçirirsiniz? Gözəl hisslər. Gəl, gəl bunu çək. Ən son bu gəldi. Paşinyan yuxudan qoyur ya da. Ziyarət ediyorlar da. Ayın 20-si. Kaldırdım, getirdiler. 242. 482. En son gelen bu. Karşı taraf mı? Köstü ört. Gidelim bakalım.